Şanslıq həzdərim. Yenə sizlərlə görüşdüyük. Bu həftənin əsas mövzusu bəllidir. Yəni Azərbaycan cəmiyyəti sosial görüşü haqqında danışır. Ekspertlər ona qiymət verirlər, müxtəlif müsahibələr çıxır. Təbii ki, bu da bizim diqqət məşələmizdə olacaq. Bizim mənim, əsas mövzumuzda, aydın söhbətimizdə bu məsələlərə biz həsr edəcəyik. Son günlərin əsas müzakirə olunan məsələlərindən də biri Demarkasiya və delimitasiya məsələlərindən bağlıdır. Və bu mövzunun da içində xəritə mövzusu indi çox ciddi müzakirə olunur. Hani o hansı illərin xəritələrinin əsas götürülməlidir o demarkasiya və delimitasiya məsələlərində. Bəzən deyirlər 20-ci və 30-cu illərin xəritələri haqqında danışırlar. Bu söhbətlər həm Azərbaycanda gedir, həm Ermənistanda gedir. Eyni zamanda bu yaxınlarda Rusiya prezidenti də bir açıqlama vermişdi. Deyib demişdi ki, demarkasiya və demilitasiya üçün xəritələr Rus ordusunun başçaracığında saxlanılır və ona görə də Rusiya bu işdə köməkli edə bilər ə, Azərbaycana və Ermənistana bu işi ə, ə, rahat həyata keçirmək üçün. Yəni iki vacib bir mövzu ortalıqda müzakirə olunur. Niçəncə illərin xəritələri əsas götürüləcək bu məsələdə və həmin xəritələr Hardadır? Bu məsələlərlə bağlı indi əvvəlcə gəlin biz bir sürətimizə baxaq. O sürətdə də artıq çox şeylər aydın olacaq. Sovet İttifaqının mövcud olduğu 69 il ərzində yer kürəsinin 1/6 hissəsini əhatə edən bu nəhəng fövqal dövlətin xarici sərhədlərində olduğu kimi müttəfiq respublikalar arası daxili sərhədlərdə də bir sıra dəyişikliklər baş verdi. 1924-cü ildə Donets quberniyasının Shakhtinsk və Daganrok rayonları Luganskın Donski vilayəti Ukraynadan alınıb Prussiya verildi. 1924-1964-cü illər arasında Vitebs, Gomel və Smolensk quberniyalarının yaradan çoxu Rusiyadan Belarusa keçdi. 1926-cı ildə Gomel və Voronej quberniyalarının 1944-cü ildə Rostov vilayətinin bəzi əraziləri 1954-cü ildə isə Kırım vilayətinin bütövlükdə Rusiyadan alınıb Ukraynaya verilməsi barədə qərar qəbul olundu. 1939-1965-ci illərdə isə Aktiubinsk və Qustanay vilayətlərinin bir hissəsi Qazaxstandan Rusiyaya keçdi. 1944-cü ildə Abrensk öhdəsinin 1/3 hissəsi Latviyadan alınıb Rusiyaya verildi. 1956-1963-cü illərdə Çimkənd və Qızılorda vilayətlərinin bir hissəsi Qazaxstandan Özbəkistana, 1973-cü ildə Sırdərya vilayətinin bəzi rayonları isə Özbəkistandan Qazaxstana verildi. Həbələ 1936, 1953 və 1972-ci illərdə Özbəkistanın bəzi əraziləri sərhəd dəyişiklikləri nəticəsində Tacikistan, Türkmənistan və Qırğızistana verildi. Bu dəyişikliklərin çoxu Sovet İttifaqı Respublikalarının Ali Sovet Rəyəsə Təyinatının fərmanınə əsasən həyata keçirilirdi. Belə ki, 1939-cu ildə Sovet İttifaqı tərəfindən ilhaq edilmiş Qərbi Ukrayna və Qərbi Belarus, Ukrayna və Belarus 1940-cı ildə Moskva sülh müqaviləsinə əsasən Sovet qoşunlarının Rumuniyadan qəsb etdiyi Bessarabiyə və Bukovina da Odessa və Çernovitsk vilayətləri kimi Ukrayna və Moldovaya verildi. 1945-ci ilin Potsdam müqaviləsi əsasında məğlub Almaniyanın şərqi Prussiya vilayətinin 1/3 hissəsi Sovetlər Birliyinə verildi və nəticədə Rusiyanın Kalinqrad vilayəti yarandı. Yəni bu Sovetlər Birliyinin mövcud olduğu 70 ilin ərzində dəfələrlə müxtəlif respublikalar arasında ərazi mübadilələri olub. 20-ci illərdə də, 30-cu illərdə də, 40-cı, 50-ci illərdə də və SSRİ dağılanda ləsfuqallara rəhbərliyi elleyən siyasiçilər tez anladılar ki, yalnız mövcud olan sərhədlərin üzərində qurmaq lazımdır. Artıq öz dövlətlərini heç kim heç kimə bücaş çədə bilməz 20-ci, 30-cu, 40-cı illərlə bağlı və heç kim heç kim o torpaqları yenidən qaytarmayacaq. Həmin torpaqlarda milyonlarla insanlar yaşayır. SSR Dağlanda, Almatı şəhərində Deklarasi qəbul olundu MDM-nin yaramasından balı deklarasiya və həmin deklarasiyada konkret göstərildi ki bu MDM-ni yaradan ə, respublikalar, müstaqil artıq dövlətlər bir-birlərinin ərazi bütövlüyünü tanıyırlar və mövcud sərhədlərini tanıyırlar. Bax bu mövcud sözü çox vacibdir. Yəni 91-ci ilə mövcud olan sərhədlərini tanıyırlar və artıq ondan sonra bu müstəqilliyini elan edən dövlətləri də həm BMT-də, həm ATƏT-də, həm digər təşkilatlarda onlara üz qəbul edəndə artıq bunun mənbə bir hüquqi bazası var idi çünki həmin respublikaların sərhədləri məlumdu. Sərhədləri də məs Sovetlar Birliyi dağıldığı dövrə aid olan xəritələrdi. Həmin sərhədlərin də içində həm Azərbaycanı, həm Rusiyanı, həm Ukraynanı, həm Ermənistanı bütün bu BMM-nin məşəhnə daxil olan bu fukaları həm ATƏT tanıyıb, həm də BMMC tanıyıb və bunlar da artıq o sərəflər artıq leqitim status qazanıblar. İkinci vacib məsələ o xəritələr harda saxlanılır? Sovetlər Birliyində Nazirlər ə, ə, Şurasının yanında xüsusi idarə var idi. Kartoqrafiya və geodeziya idarəsi. Həmin idarədə Respublikaların sərhədləri dəqiq göstərilirdi və hətta bir ə, ə, ərazi mübadiləsi olanda da ə, dövlət səviyyəsində qəbul olunmuş qərarlar həmin o idarəyə təqdim olunurdu və onlar mövcud olan xərtələrdə dəyişdirirdilər. Yəni demək olar ki, Sovetlər Birliyində respublikaların xəritələri həmin o kartoqrafiya və qeydəyisə idarəsinə saxlanılırdı. Amma ikinci vacib bir məmmədə var idi həmin xəritələr səabitlər ordusunun baş qarəyxında saxlanılırdı və həm xəritələrin əsasında da yeni hərbiçlər üçün müharibə dövründə nəzərə tutulan bir kartoqrafiya sistemi yaradılmışdı. Həmin xəritələrin də üzərində çox ciddi detallı işlər gedirdi. Yəni o mövcud olan nisbət ol arasında sərətdlər bunu əsas götürülürdü. Əndə funla yanaşı hər rayonun, hər şəhərin, hər kəndin də kartaları orada tutulurdu. Ona görə ki, müharibə dövründə batalyonlar da, alaylar da, rota səviyyəsində, nə bilim bölmələr səviyyəsində də hər bir komandirin planşetində onun cavabdeh olduğu balaca ərazidə olsa, onun mütləq xəritəsi olmalı idi. Ona görə də Sovetlər Birliyində də ən dəqiq xəritələr Maş Sovetlər ordusunun baş qaracığında olan bir xəritələr idi. Və bu təkcə Sovetlər birinə aid deyildi. Bu bütün dünyada belə idi. Məsələn, ABŞ-ın ən dəqiq xəritələri məhz Pentagonda saxlanılırdı və ABŞ hərbiçiləri dəqiq həmin xəritələrə maliyyət edirdilər və vaxt var idi üçün bu xəritələr məxfi sayılırdı. Onlar heç vaxt mülki təşkilatlara verilmirdi. Amma 20-ci əsrin 2-ci yarısından Dünyada yeni navigasiya sistemləri yaranmağa başladı və həmin navigasiya sistemlərini e, e, yaratmaq üçün məhz hərbiçilərə müraciət olundu, hərbiçilərin xərtalarından istifadə olundu və bu yolla da ABŞ-da məsələn məşhur GPS deyilən navigasiya sistemi yarandı. Onlar Pentagonun hərbiçilərin xərtaları üzərində yaranmış bir sistemi idi. Rusiyada isə məsələn Glonass sistemi yarandı və həmin oqlama sistemi də ə, rus ordusunun baş qərargahının xəritələrinin əsasında yarandı. Amma navigasiya sistemləri də yer olundan sonra artıq hərbiçilərə həmin o cihazlar verilirdi və onlar yerlərdə təşə xəritəyə baxmaqla yox, eyni zamanda həmin cihazlarla dəqiq bilirdilər ki, harda hansı sərhədlər keçir və o elə dəqiq xəritələr idi üçün hətta mən belə xəritələri görmüşdüm vaxtilə bir xəritədə məsəl üçün bir çınar ağacı da qeyd olunurdu. Ona görə üçün artilleriya sistemləri üçün, raket sistemləri üçün nişan tutmaq üçün mənim bir koordinatlar sistemi lazım idi. Bu ya dağlar ola bilərdi, ya çaylar ola bilərdi. Elə ağaclar var idi ki, orada yaxınlıqda dağ yox idi. Orda bir ağacı da salırdılar həmin o xəritələr üçün. O hərbi işləşən rahat olsun həmin yeri nişan tutmaq üçün, həmin ərazidə hansısa bir ə, ə, nişanı vurmaq üçün. Ona görə də bu ən dəqiq olan o xəritələrin də əsasında həmin o naviqasiya sistemləri yaranılmasından sonra demək olar ki, sərhədləri müəyyənləşdirmək kifayət qədər asanlaşdı. İndi demək olar ki, hərbiçilərin əlində həmin sistemlər var və biz Azərbaycan və Ermənistan sərhətində bəzi baş verən hadisələri xatırlayanda və onun ətrafında gedən o mətbuatda yazıları xatırlayanda yadıza salıncın Ermənlər həmişə şikayət edirdilər ki, Azərbaycan ordusu gəldi, hansısa bir yeri tutdu. Biz istirdik onlarla mübahisə edək, amma sonra Rusiya hərbiçiləri, müşahidçilər gəldilər, hansısa bir navigasiya sistemləri ilə müəyyənləşdirdilər və dedilər ki, bizə geri çəkilin. Bura Azərbaycan torpağıdır. Yəni biz artıq o praktikada görmüşük, bu necə işləyir. Və bizsə indi ə, Rusiya prezidenti Putinın o istinad etdiyi Ə, hərbi gələcəkdə baş yaracaqda ə, saxlanılan hərbi xəritələri də nümayiş etdirəcəyik və onların əsasında hazırlanan naviqasiya sistemləri nə görürüşdir, onu da siz nümayiş etdirəcəyik. Və ikisini bir yerdə göstərəcək üçün sizin üçün hər şey aydın olsun. Bizim sərhədlərimizin demarkasiya işləri nə cür aparılır və nə cür aparılmalıdır bundan sonra da gələcəkdə. Bax bu xərtənizi siz görürsünüz və Azərbaycan ordusu artıq ə, qazancı tərəfdə ə, öz postlarını yerləşdirib, postlarını qoyub. Ə, siz bu xəritədə görürsünüz, narıncı rənglə bu yoldu, həmin o məşhur o ə, yol çün Ermənlər o deyirlər yollarımız kəsilib və xəritədə görürsünüz Azərbaycanın sərhədlərini və nöfsəyi rəngdə bu sərhəddir. Və görürsünüz ki, həqiqətən də Azərbaycanın sərhədlərinin içərisindən keçir həmin yol. Ona görə də ə, Qazancıda ə, Azərbaycan ordusu artıq ə, bizim postlarımıza qoyub. Həmin vəziyyəti siz görürsünüz. Eyni zamanda Putin sınaq etdiyi hərbi topoqrafik xəritədə də həmin vəziyyəti görürsünüz. Burada eyni vəziyyətdir və görünüşün yolun bir hissəsi Azərbaycanın artıq sərhədlərindədir. İkinci vacib məntəqəyə də diqqət yetirərək, siz bilirsiniz ki, Şurnuq kəndi haqqında ə çoxlu xəbər düşmüşdür Ermənistan mətbuatında. Amma biz həm hərbi topoqrafik xəritədə də bunu görürük, eyni zamanda hərbiçilərin naviqasiya sistemlərində də bunu görürük ki, həqiqətən də Azərbaycan cərhətləri məhz həmin o kəndin üzərindən keçir. Ona görə də Azərbaycan ordusu gəlib həmin yollarda öz postlarını quranda ermənlərin etirazlarına baxmayaraq rus hərbiçiləri öz naviqasiya sistemləri ilə bunu yuqladılar və dediləcək ki, Haqiqatən də bu torpaqlar Azərbaycanındır. Ona görə də Azərbaycan ordusu bu gəlib o yerlərdə dayanmağa və orada üs postlarını qurmağa Azərbaycanın tam hüququ çatır və bu hacyə səbəb olan məsələni isə bu xərtələrə baxsaydılar, bu xərtələri izləsəydilər həmə aydın məvudu üçün Azərbaycan tərəfi, Azərbaycan ordusu tam qanuna uyğun hərəkətlər edir. Və üçüncü bir ə, artıq ə, keçək ə, məntəqələrə Sosial nöqtin bu yaxınlarda Ermənistanın baş naziri də iclasda paşınyan elan elədi ki, Azərbaycan Eyvazlı kəndində öz bu postlarını qurub və həqiqətən də bu Azərbaycanın torpaqlarıdır. Və bu xəritədən də çox gözəl görsənir ki, həqiqətən də Eyvazlı da bizim sərhədlərimizin içindədir. Bunu biz hər bir topoqrafik xəritədə görürük. Biz bunu navigasiya sistemində də görürük. Şəhəmin yerlər Azərbaycanın tam ə, ə ərazinin içindədir və Azərbaycan ordusu da həmin yerlərdə hərbi postları qurmağa, sərhəd məntəqələrini qurmağa, gömrük məntəqələrini qurmağa Azərbaycanın tam haqqı çatır və Azərbaycan addım atmadın öz sərhədlərini bərpa edir. Ermənlər buna razılıq versələr də, verməsələr də Azərbaycan ordusu öz boyuna düşən vəzifələri orada yerinə yetirir. Başqa bir məntəqəyə də şir virəc bu karaköl ətrafında da ermənlər çox böyük haşır qaldırmışdılar çün bu ermənistan güyaşin arasında yerləşir ancaq baxın hərbi topoqrafik xərtələrə çün o putin də olara istinad edir həmin xərtələrə və baxın həmin hərbiçilərin bu xərtələrin əsasında yaratdığı navigasiya sistemlərinə artıq görünür ki o göl də orada sərhəd görünən əsl o ortasından keçir ən azı bir 30 faizi bizim Azərbaycanın ərazisidir. Deməli, 10 ətrafında bütün o torpaqlar da Azərbaycanın ərazisidir. Orda hərbi topoqrafik xəritədə bu çox dəqiq göstərilib. Ona görə də ermənlər hər dəfə haçır qaldırmaqlarına baxmayaraq, bütün dünyaya bəyanatlar verməyinə baxmayaraq, son nöqtədə artıq onlar geri çəkilməli olurlar. Ona görə də Azərbaycan ordusu addım-addım Azərbaycan sərhədlərini bərpa edir və orada vasitəçilik rolunu oynayan rus hərbiçiləri də hər dəfə ermənlərə xəritələri və navigasiya sistemlərini göstərib məsləhət görürlər ki, geri çəkilin. Bu sizin torpaqlarınız deyil. Bu Azərbaycanın torpaqlarıdır. Çox vacib bizimkün bir isə də var. O hələ gəcəkdə çox böyük müzakirələrə səbəb olacaq. Mən əminəm ki, çox böyük həm diplomatik və ola bilsin başqa suallara da biz al atmalı olacaq. Bu da Qazağil 7 kəndinin işğalı ilə bağlıdır. Həmin kəndləri siz görürsüz bu xəritələrdə, həm hərbi topoqrafik xəritələrində, həm də hərbiçilərin naviqasiya sistemlərində çox dəqiq göstərilir ki, onlar Azərbaycanın mxsus olan yerləridir və çox vacib burada bir məqam var ki, e, necə ki, e, e, Zangəzurda İranı Ermənistanla birləşdirən yollar artıq qismən Azərbaycanın nəzarətindədirsə, Qazağın da, xüsusən də barqudarlı və soflu kəmərləri arasından Ermənistanın digər vacib bir strateji yolu keçir. Onun Gürcüstanla bağlayan strateji yolu və orada təkcə avtomobil yolu deyil, eyni zamanda qaz kəməri də oradan keçir və həmin torpaqlar Azərbaycanın torpaqlarıdır və Azərbaycan ordusu öz postlarını orada da quracaq, öz süvərini orada da bərpə edəcək. Siz bilirsiniz ki, bax bu 7 kəndlə bağlı üç tərəfli sazişin ilkin variantında bolluq göstərilmişdi. Hətta Ermənistan mətbuatı özü də həmin o 7 kəndə artıq o üç tərəfli bəyanatmağa artıq salmışdı. Son məqamda hansısa səbəbdən Ermənlər vaxt istədilər o kəndlərla bağlı bir də danışıqlar aparmağa. Mən başa düşürəm, onlar üçün çox böyük bir zərbədir, çox böyük bir təhlükədir ki, bizim tarixi torpaqlarımız bizə qaydanda Ermənistanın Gürcistanə çıxışı da Azərbaycanın nəzarəti altında olacaq. Və indi artıq Ermənistanın baş naziri müəmmir bəyanatlar verirsə biz dəqiqləşdirmək istəyirik hansı əsaslarla o torpaqlar ə, Azərbaycanın arasındadır. Yəni bu, etiraf edirlər ki, onlar bizim ərazimizdir. O 7 kənd də Azərbaycana qaytarılmalıdır. Bunu etiraf edirlər həm topoqrafik xərtələrdə, həm navigasiya sistemlərində bu göstərilib. Sadəcə vaxtı uzatmaq üçün müəyyən bəhanələr axtarırlar. Gəlin bunun hüquqi əsaslarını tapaq. Neçə ildirən belə olub. Ancaq bütün hallarda siz bilirsiniz, başqa yerdə, yerlərdə olduğu kimi, Azərbaycan müəyyən bir sabotajı görsə, ləngimələri görsə, Azərbaycan çox ciddi tədbirlər görəcək və Azərbaycan ordusu bu sahələrdə də öz postlarını quracaq. Ona görə də Erməni tərəfi bu məsələdə gecikə tez razılığa gəlməyə məcbur olacaqdı. Və nəhayət Naxçıvan tərəfdə də siz bilirsiniz ki, Kərki kəndi də işğal altındadır və çox maraqlıdır, Baxudarlı kəndi olduğu kimi Kərki kəndindən də Ermənistanın strateji yolu keçir. Məsələn, İranla Ermənistanı birləşdirən strateji yol Kərkinin üzərindən keçir və indi Ermənistan mətbuatında hərbi ekspertlər testəs çuquşlar edirlər ki, bəs bu kəndlərin taleyi hal olanda Ermənistan hansı günə düşəcək? Onun üçün İranla Ermənistanı birləşdirən strateji yol Azərbaycan kəndinin üzərindən keçir və o kəndlər Azərbaycana qaytarılmalıdır. Gürcüstanla Ermənistanı birləşdirən yol da Azərbaycan kəndlərinin, xüsusilə Barxdarlı kəndinin arasından keçir. Onlar da Azərbaycana qaytarılanda Ermənistanın həm İranla, həm Gürcüstanla yollarına Artıq Azərbaycan ordusu nəzarət edəcək. Putinın istinat elədi xəritələr, bax bundan ibarətdir və o xəritələrin də əsasında yaradılmış bu navigata sistemləri, bax biz sizə nümayiş etdirdiq ilk dəfə olaraq, siz biləsiniz ki bu xəritələr də, bu navigat sistemləri də çox böyük dəqiqliklə göstərir hansı respublika hansı ərazilərə maliçdir. Və ona görə də İr məsada nə qədər bu məsələdə sabotaj etləsə, bu demokratiya üzrə komissiyanın yaradılmasından bağlı vaxt itmaq, vaxtı qazanmaq, vaxtı ə, ə, demək, uzatmaq siyasətini nə qədər yürütməyə çalışsa da, bunun hamsının keçici təsir var. Necə Qorus kafan yolunda ordumuz artıq tam nəzarətə götürdü bütün bizim sərhədlərimizi və bizim torpaqlarımızı 100% mən əminəm ki, həmin məsələ fırsat boyu da həyatı keçiriləcək. Orda hələ şəhərlərin yerləri var. İndi biz bu an o vaxt məhdudiyyətin nəzərə alaraq sizə bütün yol boyu, bütün yerləri göstərmedik. Ancaq yaxın verilişlərdə lazım gəlsə bu mövsiyə bir də qayıdarıq. Sosial görüşün həm üzdə olan, həm də pərdə arxasında olan məsələləri var. Kifayət qədər maraqlı və mürəkkəb Və bir bizim Aydın söhbətdə bu prosesləri kifayət qədər yaxşı bilən bir ekspertimizdən söhbət eləyəcək. Aydın söhbətin qonağı Beynəlxalq münasibətlərin təhrili mərhəsəsinin idarəetmə sədri Fərid Şəfiyevdir. Fərid müəllim, xoş gəltdik sizi Aydın söhbətdə. Mən iş növbədə sizin ümumi qiymətinizi soruşmaq istəyirəm soçu görüşünü siz necə qiymətləndirirsiniz? Sonra vacib bir məqamlara, detallara ayrıca bir münasibət bildirərik. Üs növbədə təşəkkürümü bildirirəm mənə dəvət etmişsiniz. Sizin kimi peşəkar siyasətçi və mütəxəssislə ə, məsələləri müzakirə etmək həmişə xoşdur. O ki, qaldı ə, belə dəyər ilk təsərrüfatlarla bağlı ümumən müsbətdir mənim əsəbiləyirəm. Xüsusən bizim prezident və Rusiya prezidentinin görüşünə baxsaq, orada olan mühit dinamika və o üç tərəfli görüşdən əvvəl baş tutmuşdur. Ona görə hesab edirəm ki, ümumən mühit müsbətdir. O ki qaldı nəticələr, onları təbii ki biz daha detallı şəkildə müzakirə etməliyik. Onu da ümumən deyə bilərəm ki, hər halda düşünürəm ki, o da müsbət nəticələnib bizim üçün. Yəni ümumiyyətlə bu bir illər ərzində post-munaqişə dövründə gündəlik Azərbaycan ə, formalaşdırır. Bizim təşəbbüslə məsələlər gündəmə gətirilir, müzakirə olunur və təzik, hətta təzik sözü də istifadə ist məni istəyirəm istifadə etmək. Azərbaycan təziqi ilə, həm tə hərbi, həm diplomatik təziqi ilə Ermənistan artıq bu bir illər ərzində biz görürük ki, məcburdur. Ə, Azərbaycanın ə, o təzyiqinə reaksiya vermək gündəlik biz formalaşdırırıq və bu görüşdə də hər halda ə, Rusiya prezidenti Vladimir Putin üç məsələni qeyd etdi. Ə, bu üç məsələnin ə, delimitasiya, demarkasiyası, birincisi, ikincisi ə, bu dəhlizlərin açılması, kommunikasiyaların açılması və üçüncü humanitar, düzdür, humanitar əllərliyə. -əl Amma belə deyək, ə, iki məsələ bizim ə, təşəbbüsü ilə müzakirə olunur. Hörmətli müəllim, siz qeyd etdiniz Azərbaycan Prezidentini və prezidentinin və Rusiya prezidentinin arasında söhbətlərini və üçtərəfli müzakirəni. Həqiqətən də belə bölgü çox gözə çarpan bir bölgüydü və bəzən mənə elə gəlirdi ki, orada üç tərəf yox, dörd tərəf iştirak edir bu görüşdə. Azərbaycan Prezidentini və prezidentinin və Rusiya prezidentinin gündəliyi üçdə düşürdü. Amma Ermənistan baş nazirin yanında elə bir şun sanki ya makronun ya da şarl mişelin kiminsə bir ruhu da dayanmışdı və bunun onun da mövqeyinə də təsir edirdi. Siz bunu hiss eləmediniz bu görüşdə. Bəli, razıyam belə bir faktor var və ümumiyyətlə biz bilirik ki 1-ci görüş, yəni 9 noyabr bizdə onlayn formatında amma 19 noyabrda baş verməli idi. Hətta Rusiya bunu anons etmişdi. Amma sonra Paşinin artıq bu günlərdə qeyd etdi ki, onu ləğv elib, yəni Paşinin ona razılıq verməyib. Daha sonra ə, Brüsseldə dekabrın 15-də, yəni planlaşdırılan görüş elanı olundu və ə, o görüşdən sonra Rusiya ə, elan etdi ki, 26 noyabrda görüş olacaq. Təbii ki, Rusiya burada öz təşəbbüsünü buraxmaq istəmir. Ə, göstərmək istəyir ki, əsas vasitəçi Rusiyadır. Amma ə, çox güman ki, Paşinyan görüşlər həveliyərkən öz preferensiyalarını göstərdi ki, mən istəyirəm ki, Brüssel bu məsələləri həll etsin. Ə, bəli, mən sizin o qeydlə razıyam, şərtlə razıyam. Fərq müəllim, adətən ə, belə görüşlərdə, sammitlərdə ekspertlər həm qəbul olmuş sənədləri təhlil edirlər. Eyni zamanda hansı pərdə arxasında gedən prosesləri də izləmək üçün həsa bir mesajları izləyirlər. Şəxsən mənim üçün çox maraqlı olduğu üçün son artıq jurnalistlərin qarşısına çıxışda Rusiya prezidenti dəhlizlərin açılması, o cümlədən dəmir yolu və avtomobil yollarının dəhlizlərin açılması haqqında deyəndə Bu çox mənim üçün çox maraqlı idi. Ona görə də sənədin özündə bu yoxdur. Ancaq Rusiya prezidenti bunu açıq ifadə etdi jurnalistlərin ə, ə, qarşısında. Ermənistan etiraz edir dəhli sözünə və qeyd edir ki, 10 noyabr 20-ci ilin bəyanatında sənəddə o ə, ifadə işlənilmir. Başa düşmək olar, Paşinan onsuz da bir məğlub olmuş tərəfdir ə daxildə də onun vəziyyəti çətindir. Ona təziq göstərir orada olan o revanşist qüvvələr, müxalifət qüvvələr və məyin o mübahisəli məsələlərdən çalışır boyun qaşırmaq. Amma biz gəldə baxmalıyıq və bu mətndə orada söhbət gedir məansız. Yəni rus dilində qəbul olunmuş mətndə biz bir patsinin məansız olan hərəkət, yəni bizim yüklər, bizim insanlar Naxçıvana gedərkən məansiz hərəkət etməlidirlər. Hansı formada, hansı termin verəcəyi? Biz dəhli termini vermişik buna. Ermənistan buna etiraz eləyir ki, ayrı bir orada dəhli sözü yoxdur. Yəni amma onun ə, belə deyək, mahiyyəti ondan ibarətdir ki, onsuz da bu məansiz olmalıdı. Ona görə ə, Putin tərəfindən də bəlkə bu ifadənin işlədilməsi onu göstərir ki, Ermənistanla razılıq çətin gedir. Ümumiyyətlə biz bilirik ki, 11 yanvar komissiya yaradılmışdı, amma hardasa ilin ortasında faktiki olaraq bu iş Ermənistan tərəfindən bloklanmışdı. Əvvəl dedilər ki, seçkilərdir. Sonra gəldil hansı bəhanələr gətirilir və Rusiya və Azərbaycan təzyiqi altında hardaça sentyabr ayında bu iş bərpa olunmuşdu. İndi də ümidvaram ki, bu görüşdən sonra müəyyən bir təkan veriləcək bu görüşə. Bizə o hərəkətin rejimi vacibdir. Ə, nəinki termini. Ə, biz bunu istifadə edirik. O birliklər kimsə istifadə etmir öz işləridir. Ə, ə, əsas nail olmaq mən qeyd etdim ki, bu dəhliz açılsın, bu hərəkət açılsın. Ə, və çox güman ki, ə, Hər halda bu Sochi görüşündən sonra verilən müəyyən bir mesajlar, komissiya ümidvaram ki, bir mənə birbaşa da tutarlı bir işə başlayacaq. Fərd müəllim, eyni məsələni biz görürük sərhədlərin demarkasiyasından da bağlı. Bəli, sənəddə elə bilincin konkret göstərilməyib. Onun qrafiki, vaxtları, hətta Ermənlərin istəyi ilə orada müəyyən bir ifadələr də istədilib ki, agəcə səratda həssas sabitlik yaranmalıdır, törkəsi məsələləri həll olunmalıdır. Amma mətbuat konfransında həm Rusya prezidenti, həm Azərbaycan prezidentinin sözlərindən bəlli olduğu üçün ermənlərə ilin sonuna kimi vaxt veriblər. Yəni 1 ay faktiki olaraq vaxt veriblər ki, bu məsələ artıq öz həllini tapsın. Bizim üçün burada vacib məqam ondan ibarətdir ki, biz öz mövqelərimizdə qalırıq. Ona görə ki, biz bilirik ki, Paşinyan bir birinci dəfə təklif eləmişdi ki, orada qoşunlar çəkilsin, ə, belə qeyri hərbi zona yaradılsın. Demə bu olmayacaq. Yəni biz harda bizim qoşunlarımız durub, sərhəd qoşunları, digər qoşunlar, biz o mövqelərdə də qalırıq. O cümlədən 16 noyabr hadisələrindən sonra mövqelərimizi biz saxlayırıq. Bu birinci, ikinci komissiya birbaşa da mənim artıq bir çərçivə qoyulub ilin sonuna qədər. Əlbətdirəm ki, bizim üçün vacibdir ki, Ermənistan bizim ərazi bütövlüğümüzü tanıısın. Düzdür, Paşinyan burda da başlayırmayan bir oyun oynamağa deyir ki, 91-ci ildə o dekabr ayında qəbul olunmuş sənəd var idi MDB formulaçdan da. Orda onsuz da biz bir-birimizin ərazi bütövlüğünü tanımışıq. Gəldim qayıdıram o mən onca qeyd etdim Paşinyanın daxil böyük təzyiqi var. Ola bilsin ki, bu qapalı görüşdə də bir də qeyd olundu ki, yəni ola Putin tərəfindən hətta xahiş olundu ki, biz çox da belə ona təziq göstərməyə, baskı etməyə, hər halda komissiyanın yaradılması o məsələyə bağlı deyil, amma ümiyyətlə hesab edirəm ki, bu çox vacibdir ki, yəni ölkələr bir-birinin ərazi bütövlüyünü tanımalıdır. Cənab prezident öz çıxışında bu üçtərəfli görüşdə bir də qeyd etdi ki, biz sülh sazişinə hazırlıq təklif etmişik, onu gözləyirik. Ona görə bu bizim hədəfimizdir. Amma çox güman ki, buna da bu, bu belə deyək, razılığa hansı bir bir addımla yox. Ona görə biz dərk etməliyik, 30 il 30 ildən çox olan naqişə, indi post naqişə dövrü olsa da belə Yəni o 1-2 ilin də işi deyil, yəni bir uzun prosesdir. Hətta delimitasiya məsəl üçün uzun prosesdir. Başqa Rusiyayla biz delimitasiyanı qurtarmışıq, amma öm, digər ölkə Gürcüstanla bağlı ümumiyyətlə bəzi seqmentlər var. Əsas o prinsiplərdəki. Arazinin bütövlüyü, müəyyən bir xəritə götürüləcək, onun əsasında bu delimitasiya keçiriləcək, amma özüm o delimitasiya, demarkasiya prosesi daha ə, belə desək, o bir uzun proses, bir neçə il çəkə bilər. Fərmənim hər halda paşıyan indi bax bu usuldan istifadə etməyə çalışır. Onun bu yaxınlarda bəyanatı üçün biz 91-ci ildə bir-birimizin arasında bütünümüzə bir tanınmışıq, sələtlərimiz tanınmışıq, söhbət Almatı deklarasiyasından gedir. Bunu daxili istifadə üçün edirsə, bu məqbul bir şeydir. Yəni öz Erməni cəmiyyətinə çatdırır üçün biz bir dəfə bunu etmişik, mən indi bunu bir də eləyəcəm. Alman üçün 91-ci ildə artıq bunu biz bir dəfə etmişdik əgər onlar prosesi ə, hüquq müsəlihəsinə keçirmək istəyirlərsə, onda təşəbbu bunu deklarasiya kimi yox, ərazi bütünlüyünü tanıyırıq. E, eyni zamanda Qarabağın dağlıq hissəsində qalan hələ erməni qoşunlarının qalıqları oradan çıxarılmalıdır. Bu mümkünsə olmalıdırsə onlar prosesi hüquq müsəlihəsinə keçirsələr, onların qoşunları və qalıqlar oradan çıxmasa biz bu mövqeyi yəqin qəbul edə bilməyəcəyik keçənə qəbul etdiyimiz iki tərəfli bəyanatda 4-cü maddə bu günə qədər tam icra olunmayıb. Gəndirəm sadəllə foları gözləmək hər şey belə bilirsiniz. 1 ayın, 2 ayın içində hər şey həll olunacaq və hətta 1 hə, ilin içində. Ə, amma biz təbii ki, öz siyasətimizi davam etdirməliyik. Bu 4-cü maddə çox vacibdir. Burda çox güman ki, taktikadır. Biz bu taktikanı bilirik. Əgər əvvəl ermənilər miatsımla bu hərəkəti başladılar, yəni birləşmə ilə. 90-cı illərdə bu taktikanı dəyiştdilər, xalqların öz müqəddaratı prinsipini ortaya qoydular və onlar həmişə deyirdilər ki, bu bizim məsələ deyil. Bu Qarabağda yaşan Ermənlərdir və Azərbaycanın Azərbaycan hökumətidir. Hal bu ki, o üçtərəfli bəyanata baxsaq, Ermənistan öhdəlik götürdü ki, məsəl üçün Azərbaycan torpaqlarından geri çəkiləcək Ağdam, Kəlbəcər, lakin Bəläliklə etiraf etdi ki, bu işğalı Ermənistan törədib. Yəni Ermənistan burada münaqişə tərəfdir. Bu siz özünüz də biz çox yaxşı bilirsiniz, bu 90-cı illərdə həmişə bu gündəmə gəlirdi, üç tərəfti, iki tərəfti və sair Ermənlər 94-cü ildə də sənədə istinad edirdilər. Artıq burada iki tərəf var. Ona görə oradan o qoşunlar çıxarılmalıdır. Amma biz hazır olmalıyıq ki, Ermənistan bu və ya digər formada, hətta delimitasiyaya başlasaq, sənəd də imzalansa, Ermənistan bizim ərazi bütövlüyünü tanısa da belə, düzdür bu böyük bir təbii ki, addım olacaq. Ə, digər ölkələr vasitəsilə, diasporanın vasitəsilə o məsələni gündəmdə saxlayacaq. Fərd müəllim, bir məsələ də mən toxunmaq istəyirəm. Məndə bir bir təsəvvür yarandı ki, Azərbaycan prezidentinin və Rusiya prezidentinin gündəlikləri üst-üstə düşürdü. Və onlar hansı məsələləri kabartdırdılar, bu yeni məsələlər alındırdı. Paşinyanınsa elə bir şeyin ə ayrıca bir gündəliyi var və gündəlik daha çox onunla bağlıdır. Çünki mənə görə paşenyanın geosiyasi seçim amilini hər şeydən öncə tutdur. Bax, elə bir çün onun şəraitdə vəziyyət, hətta bu Qarabağın dağlıq hissəsində yaşayan ermənlərin taleyi, bu inçinətlər, toquşmalar hamısı elə bir çün onun üçün bir fonddur. Geopolitik seçim amili elə bir çün onun öndə gedən bir məsələdir. Mən ona görə də o danışıqlarda müəyyən bir sabotaj edir, üçüncü bir formatda rəftarır, başqa qüvvələrə bura gətirmək istəyir. Eləliksə onun geosiyasi seçimi onun üçün prioritet məsələdir bu vəziyyətdə. Bəli, elə mənim razıyam. Ümumiyyətə qeyd etdiyim kimi bu 15 dekabr görüşə çox güman ki, Paşı ilə daha preferensiya göstərir və ona görə o ləğv olunmuşdu, sonra bu elan olunmuşdu. Qara Qabağda yaşayan erməni bir məsələ var. O təbii ki, Rusiyanın gündəmindədir. Bunu əgər belə deyək, ə, qoysaq qırağa Paşinin Onun ümidi ondan ibarət idi ki, bu sərhəddə olan problemləri elə Rusiya vasitəsilə həll eləyəcək. Ümumiyyətlə Ermənistan istəyir Qarbla <laughs> iqtisadi cəhətdən, geosiyasi cəhətdən əməkdaşlıq etsin, əmək amma hər hansı hərbi problem olsa, bunu Rusiya həll etsin onun üçün. Bu da yəni alınmayacaq və alınmır. Və Rusiya da bunu çox yaxşı dərk eləyir. Ona görə bu sərhəddə olan hadisələrlə bağlı paşından gördük ki, Rusiya burada onu dəstəkləmir və 16 noyabr hadisələrindən də sonra bilirsiniz bunlar bir neçə dəfə dedilər ki biz müraciət eləmiş Zaharovdan da soruşdular bu yaxınlarda deməli Rusiyanın xarici işlər naziri o press katibi olan ə, müsahibə zamanı bir dən erməni jurnalist soruşdu bəs biz sizə müraciət eləmişdik yəni Rusiya bu, bu məsələdən qaçdı. Ə, digər bir çox vacib məsələ üçtərəfli görüşə əgər biz nəzər salsaq Paşinyan Minsk qrupdan danışdı. Putin Minsk qrupdan danışmadı. Düzdür, hərdən bir Valday görüşündə Putin dilə gətirdi Minsk qrupu. Amma bu daha çox formal şəkildə, çünki Rusiya təbii ki, gəndirin, öz təşəbbüsünü burada qorumaq istəyir. Amma Paşinyan bu son Sochi görüşündə o qeyd etdi ki, bu problem Minsk qrupunun çərçivəsində həll olunmalıdır. Bu təbii ki, Rusiya maraqlarına ziddidir bizim də maraqlarımızdır. Bəli, nə qədər Rusiya çətini olsa, bu bir aktırdı. Qiyasıyyəsi güvvədir. Onunla bəlkə bir yəni biz müəyyən bir razılığa gələcəyik, gəlməyəcəyik bu ayrı ə, məsələ. Amma üç aktordan, xüsusən burada Fransadan söhbət gedir. Ə, artıq Fransa görürük ki, bir tərəfli şəkildə Ermənistanın mövqeyini ə, deməli dəstəkləyir. Bu bizim üçün daha çətin bir məsələdir. Lazımlı da məsələ bir deyil. Yəni biz bundan ə, təbii ki, bunu qıraq qoymaq istəyirik. Burada bu disonansı məsəl üçün biz dünən müşahidə etdik. Fərid müəllim təşəkkür edirik bu maraqlı söhbətə görə. Həqiqətən də Ermənistana müəyyən bir vaxt verildi. Hə, sərhəddə demək ocaqsa məsələlərlə bağlı ilin sonuna qədər bu qabaqdan gələn həftələrdə də o üç tərəfli baş nazirin müvəffəllərin görüşü olacaq. Onlara da tapşırıq verilib. Qısa bir müddətdə artıq o dəhlizlərin açılmasına bağlı işlərə start verilməlidir. Xarxçörəyə Ermənistan indi bu tapşırıqları yerinə yetirəcək. Daha nə hansı geosiyasi oyunları ortalığa atmağa çalışacaq və sizlə bir də bu məsellərə qayıdıb bir də müzakirələr apararıq. Təşəkkür edirəm verilişlər çıxışınıza görə. Təşəkkür edirəm dəvətə görə. Bağ belə əzizlərim, mən sizlərə sağollaşıram. Siz söz ardı gözləyir. Bu belə şah hazırlıqçılarını görəndə çox üzücü bir xəbər aldım. Azərbaycanın vətəndaş şəhhətinin çox tanınmış bir üzvü, mənim yaxın dostum Qarabağ məsələsi üzrə Azərbaycanın ən tanınmış ekspertlərindən biri Ayvas Hasanov bizi işirdiş. Siz də onu bu efirdə verişlərdən çox görürsünüz. İctimai elibinyanın verişlərində də onu çox beynəhə qələm də çox yaxşı tanırdı. Bir bundan əvvəl biz onu təbrik edirdik onun doğma kəlbəcəri azad olanda. Və onda o belə bir cümlə işlətdi. Mən çox xoşbəxt adamam ki, ölmədim bu günündə gördüm və biz indi bu həftə Kəlbəcərin azad olunmasının il dönümünə gediləndən birinci gün sonra yenə də növbəti xarici səfərlərə hazırlaşan hazırlaşan ha Abbas ha Həsən ha Qafletan ürəyi düşmədi və dünyası dəyişdi. O bizim yoldaşımızda daimi personal zialı kimi, işıqlı insan kimi qalacaq. Onun son müsabiqəsi də məhz ictimai televiziyə verilmişdi. O hələ ifrac etməyib. O müsabiqə təzə alınmışdı. Gəlin o müsabiqədən bəzi parçalara bir yerdə baxaq. Allah rəhmət eləsin. İlissis e, mən özüm kälbəcəri 15 yaşından çıxmışam burdan. 86-cı ildə insta girmişəm və sonra kälbəcər epizodik gedib gəlmişəm. Ancaq qarış-qarış e, gəzmişəm sonra dulları. O vaxtdı mənim rəhmətli babam Yusuf Səmədov 16 kälbəcərin kəndində savətin katibi işləmişdik. O məni hər dəfə görəndə deyirdi ki, e, sən nə xoşbaxt adamsan ki, gedib o yeri görmüsən. Çünki ola bilsin ki, mənə qismət olmasın. Kəlbəcər əslində Azərbaycan hökuməti bir humanitar addımı ilə Kəlbəcərdən ermənlərin çıxmasına imkan vermişdi. Ancaq biz sonra gördük ki, ermənlər həmin o rayonun təbii sərvətlərini dağıtmaqla əlavə yenə yəni o rayonda olan o deməli evlərin və yaşadıqları evlərin mənzillərinin dağılmasından belə çox məşəcləcə həyata keçirmişdilər. məmlər Kəlbəcər və Laçını danışıqlar prosesində vermək haqqında düşünmürdülər. Çünki ə, Laçın ə, demək olar ki, onlar üçün yalnız o koridor baxımından maraqlı idisə Kəlbəcər onlar üçün ikinci Ermənistan'a Qarabağdan ikinci daha yaxın yol baxımından maraqlı idi.